Azərbaycan Respublikasında 33 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında Operativ Qərar Qəbuldan məlumat verilib. Qeyd edilib ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 3 nəfər vəfat edib. Hazırki dövrdə görk ölkəmizdə 1373 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 590 nəfər müalicə olunaraq sağalıb, 18 nəfər vəfat edib. 765 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 21 nəfərin vəziyyəti ağır, 30 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir